görməz qarifeyimiz Rəşid Behbudovun doğum günüdür. Küçələrə su səpmişəm, ala göz, gecələr, lalələr, sənə də qalmaz, evləri var və s. kimi ifa etdiyi mahnılar hər zaman sevilib. Bu şəffaf, bulaq suyu kimi axıcı səs unutmaq mümkün deyil. SSRİ Xalq Artisti, Dövlət Mükafatları Laureatı, Sosialist Əməyi Qəhrəmanı, Görkəmli müğənni Rəşid Behbudovun anadan olmasının 108-ci il dönümü tamam olur bugün. Fikrət Əmirov, Səid Rüstəmov, Tofiq Quliyev, Vasif Adıgözəlov, Qara Qarayev, Arif Məlikov və digər dünya şöhrətli bəstəkarlarımızın yaradıcılığını onsuz təsəvvür etmək mümkün deyil. Rəşid Behbudov filmlərdə, operada yaratdığı obrazlarla və ifa etdiyi gözəl mahnılarla hər zaman xalqın yaddaşında yaşayacaq.